Anam. Şeirin müəllifi Azər Məmməd Səfərli. Onu səsləndirən İqamət Yardımlı. Qəlbimdə ocağım, sönməyən közüm. Sızlayan ürəyim qanımdır anam. Gecələr qaynayır, ağlayır gözüm. Canımda qövr edən qanımdır anam. Bu dünyam qaranlıq, gündüzüm gecə. Dəydi ağrı acı, dözüm mən necə? Aldım dərd yarasın, yaşayım necə? Canımda qövr edən qanımdır ana. Sönməz qəlbimdə bu kədər, bu qəm. Qəfildən sevincim dönüb oldu kəm. Süzülüb göz yaşım, sevincim oldu qəm. Canımda qövr edən qanımdır ana. Mənim göz yaşıma hakim kim ağlar? Göydə buludlar ağlar, yerdə qəm çağlar. Azərəm dərdimə de kim ağlar? Canımda qövr edən qanımdır ana. Canımda qövr edən qanımdır ana.